Romada xaricdə təhsil alan və məzun olmuş azərbaycanlı gənclərin beynəlxalq forumu çərçivəsində Azərbaycan və İtaliya gənclər təşkilatları arasında görüş keçirilib. Görüşdə Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev və İtaliya Nazirlər Kabineti yanında Gənclər və Dövlət Mülki Xidməti rəhbərinin müşaviri Mauro Scanu çıxış edərək, hər iki ölkənin gənclər və tələbə təşkilatlarını sıx əlaqələr qurmağa, birgə və beynəlxalq layihələr çərçivəsində əməkdaşlıq etməyə çağırıblar. Sonra hər iki ölkənin gənclər təşkilatlarının nümayəndələri təmsil etdikləri qurumları təqdim ediblər. Görüşdə məktəbli və gənclər arasında birgə layihələr, o cümlədən İtalyan və Azərbaycanlı gənclərin iştirakı ilə Gənclər Həftəsinin fəal İtalyan gənclərinin Azərbaycanın gənc dostları layihəsi çərçivəsində Azərbaycana səfərinin təşkil olunması barədə təkliflər səsləndirilib. Görüşdən sonra İrəli İctimai Hərəkatı ilə İtaliyanın Giovanni Nel Mondo təşkilatı arasında Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı ilə Isaac Beynəlxalq Tələbə Təşkilatının İtaliya qolu və İtaliyanın təşkilatçılığı üzrə fəaliyyət göstərən tələbə hərəkatı arasında Azərbaycan Gənclərinin Avropa İnteqrasiyası Təşkilatı İctimai Birliyi AGAT ilə İtaliyanın aktiv səyahətçilərin Ostia hərəkatı arasında əməkdaşlığa dair memorandum imzalanıb.